Salam uşaqlar. Bu gün biz cinslərdən danışarıq uşaqlar. Murskoi jenskiy i sredniy roddan. Kişi cinsi, qadın cinsi və əlbəttə ki, orta cins, amma uşaqlar, həmişə deyirik ki, yəni 3 cins var, amma bir dənə də cins var, o obshchiy rod deyilən bir cins var uşaqlar. Ümumi cins deyirlər ona. Bilmirsinizsə, əlbəttə onunla ayrıca sizə izah edərəm. Yəni obşerod nə deməkdir? Ümumi. Yəni həm kişiyə, həm də qadına aid olan bir sözlərdir, uşaqlar. Onları da bilmək lazımdır. Mən bir neçə sözü də yazdıraram sizə, yəni onu bilməlisiniz. Fərqi yoxdur. Yəni qadın cinsini qadına deyilirmi, ya da kişiyə deyilirmi? Ona görə də o ümumi cins deyilir. Amma əsas cinslər əlbəttə ki kişi cinsi, qadın cinsi və orta cinsi mən izah edim, kim bilirsə təkrar etsin, kim bilmirsə əlbəttə ki, öyrənsin. Sadə şəkildə mən sizə ə, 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 yəni izah edərəm. Gəlin başlayaq. E, Birinci əlbəttə ki, gəlin mürşuqoy roddan başlayaq uşaqlar. Mən yazım. Deməli, mürşuqoy rod kişi cinsidir, uşaqlar. Mürşuqoy rod kişi cinsinə deməli danışanda ə, nədən deməlik əlbəttə ki on moy deyə əlbəttəki əvəzlikləri var, köməkçi sözləri var, onlar da yazaq uşaqlara. Kişi cinsinə on moy tvoj məsələn kişi cinsinə aid olanda tvoj deyirik. Sonra məsələn bizim deyəndə naş deyirik kişi cinsində. Sizin deyəndə ваште йirik. Məsələn, deyək ki, saylar da deyirik, məsələn, dva deyiriksə, əlbəttə ki, bilirsiniz ki, dva e, ikisidə də, yəni deyirik ki, əlbəttə kişi cinsində də istifadə edirik e, və orta cinsdə. Sən dva dva avtomobillə deyirik, məsələn, dvi demirik də. Dva deyirik, məsələn, oba ikisidə məsələn oba avtomobili deyirik, işlədirik deyə. Ona görə oba sözü də işlədirik. Aha, uşaqlar, indi gəlin ə, ə, əlbəttə ki keçək hansı sözlər kişi cinsinə aidd, uşaqlar. Əlbəttə ki saitlə qutaran sözlərdir, uşaqlar. Saitlə qutaran sözlərdir deyirik. Ə, samitlə üzr istəyirəm, samitlə qutaran sözlərdir. Deməli 0 Deməli, akançəniyənin qotaranlar, yəni sonluğu 0 olan, yəni samitlə qotaran sözlər kişi cinsinə aid olur. O bir. Amma elə sözlər var ki, biz bilirik ki, məsələn, deyək ki, brat sözü. Bilirik ki, samitlə qotarır, kişi cinsinə aidd, məsələn, adruk sözü götürək. Əlbəttə ki, samitlə qotarır, bilirik ki, kişi cinsinə aidd uşaqlar. Amma elə sözlər var ki, əlbəttə ki, istisna halında, yəni onlar var. Ay ilə qutaranlar, uşaqlar var. İ x2 i, ay, ə, deməli ar ilə qutaran, tel ilə qutaranlar var, yəni mərkiznə knan qutaranlar. Amma sadə şəkildə olsun deyə sizə tam ə, deməli şəkildə yazım mən. Deməli ə, elə söz var ki, məsələn, e ilə qutar uşaqlar. Samitlə bildik. Samitlə qutaranlar hamısı sözlər, yəni ə, bizdə şəhsinə aitdi. Sonra e ilə qutaranlar uşaqlar, məsələn, Sergey düşadıdı. Görsən e ilə qutarır. Muzey, uşaqlar. Muzey burada da qutarır. Yəni ə, belə özünüzə, yəni ə, belə də bilə biləsiniz, yəni e ilə qutarırsa. Bir də məsələn ikradk, i ilə qutaranda, məsələn, sanatori sözü. Aloq. Sanatori sanatori. Kişi cinsinə aidddir. Sonra ay ilə qutarırsa, uşaqlar, may, məsələn, sözüm. Və bir ə, söz deyirəm. Hər ay, yəni ayların hamısı yanvardan tutmuş dekabra kimi kişi cinsinə aidddir, uşaqlar. Bütün месяцы мужского рода, uşaqlar. Hər ay, yəni yanvardı, fevraldı, yəni dekabra kimi, uşaqlar, hamısı İçində 12 ayımız varsa, hamısı kişi cinsinə aidddir. Onu yadınızda saxlayın. A, sonra a yayla qutarır. Düzdürmü? Elə bir sözlərimiz var ki, əlbəttə ki, a yayla qutarın. Məsələn, hansı sözlərdir uşaqlar? Bu əlbəttə ki, istisnadır. Yəni yazaq məsələn, papa papa sözü, dədə, deduşka detushka sözü. Deməli, yunaşa uşaqlar. Yəni cavan oğlan. Yunaşa. Soğran. Sudya. Sudya sözü, məsələn. Starosta. Starosta sözü kişi cinsinə aiddir. Mushchina, uşaqlar. Kişi xeyli mushchina. Yəni kişi, kişilərə aid olanlar hamısı deməli kişi cinsinə aidd. Starshina, məsələn, Starshina. Aha. İndi uşaqlar, ə, deməli, burada bildikdə, yəni mərkəznəklə qutaranlar da var, istəsinə deyirik də. Yəni avtomobil, Slavardi, kalendar də bir az sərdən olur, çünki gardən cinsində də axı mərkəznəklə qutaran sözlərimiz var. Ona görə ə, çox uşaq orada səf edir, deyə ə, məsələn belə ə, yaza bilərsiniz tutaq ki mərkəz naktı amma məsələn slova yazaq ki məsələn na ar. Slova zakanchivayushchayasya na ar, uşaqlar. Ar ilə qutaranlar. Hansı sözlərdir? Məsələn, vratar, vratar sözü var. Golovar başsı məsələn. Golovar, məsəl bu kvar sözü Bu kvari sözü görürsünüzmü? Ar ilə qutarar. A, qutarırsa, yəni siz bilə biləsiniz ki, bu kişi cinsidir yoxsa qadın cinsinə aidddir. Aptekar. Aptekar məsələn. Bibliotekar. Bibliotekar məsələn ar ilə qutarı. Kalendar məsələn sözüm var. <coughs> məsələn, inventar inventar, slavar sözü var görsünüz mü? Slavar, mesela sekretar diye sözü var. Sekretar, sekretar sözü var. Rıtsar sözü var. Rıtsar, arının kutarır. Mesela tokar, tokar. Bu da arının kutarır. Slesar, slesar. Mesela pekar diye. Bağ belə sözlərdə siz bilə bilərsiniz. Və ikinci məsələn, tel ilə qutarı, o da ə deyirik, məsələn, mərkiznakla qutarı, amma götürək ki, slava na tel. Yəni tel ilə qutaranlar bizə belə, yəni asant olar uşaqlar. Məsələn, uçitel. Uçitel bilir. Düzdürmü? Dvigatel məsələn. Dvigatel. Мысля, житель, сакин, мысля, житель, мечтатель, мечтатель, строитель, строитель, мысля, отель, отель, сюзю, мысля, председатель, председатель, мысля, краситель. nəsiət sözü. passitil. passitite. məsələn, oxucu. Yəni tilə tutanlar hamı sözlər, yəni deməli kişi cinsinə aid olur. İndi uşaqlar deməli burada ə elə sözlər var ki, uşaqlar, onlar orda da uşaqlar içə, yəni çətinlik çəkirsiniz, bilirəm. Elə sözlər var ki, yəni onlara ancaq biz yadımızda saxlamaqla, yəni belə bilərik ki, kişi cinsidir, yoxsa qadın cinsidir uşaqlar. Onu da mən zapolni deyə yazım, yəni diqqətli, yəni a, yadınızda saxlayın, deyil? Мәселен, пони сөзі ұшақлар, пони. Какаду. Мәселен, шимпанзе. Шимпанзе сөзі. Фламинго. Фламинго сөзі. Кенгуру, мәселен. Кенгуру. Демәлі, бұл сөздер хамсы кіші айты ұшақлар. Кофе сөзі. Кофе сөзі. Кофе сөзі. ə şampuan şampuan. А путь sözü uşaqlar yol. Гость cədincə aytdı qonaq sözü uşaqlar. Гость. Aha, sonra məsələn zvir deyək. Vəşitə, yəni heyvan, zvir. Məsələn, burada da çox vaxt səf edirik. Sonra mindal sözü var. Mindal Şavil. Məsələn, qolub sözləri var. Qolub, hı, -hı b. Aha, məsələn, karol sözü. Hamısı istisnadır, uşaqlar. Lebit, məsələn. A, karabəl. Karabəl sözü var. A, məsələn, qvoz sözü var, mismar, qvoz. Yəni bu sözləri siz ə, Məsələn, yadınızda saxlasanız əlbəttə yaxşı olar, çünki çətin olur əlbəttə ki, bunların hamısını, yəni seçmək, yəni mənim kimi, yəni mən rus dilində oxuduğuma görə mən məsələn yadımda saxlamıram, belə yadımda saxlamıram, çünki biz mən daşıyıcı olduğuma bu dilin. Mənə o qədər məsələn çətin deyil də mən bilirəm ki, hansı yəkişi cinsinə aidddir, yoxsa qadın cinsinə. Amma Azərbaycan məsələn başqa bir əcnəbi, məsələn, insanda, yəni başqa bir rus dili yadı, Azərbaycanlı olsun ya da ingilis olsun, o öyrəndikcə məsələn rus dilini çox çətin olur. O başa düşə bilmir də, yəni ayıra bilmir. Onun üçün də məsələn biz belə başa salırıq məsələn til ilə olsun, ar ilə olsun, yəni bilsin ki, bu sözlər yəni kişi cinsinəmi aidd idi, yoxsa məsələn qadın cinsinə. Ona görə də çalışıram ki, sizə yazım bunları, siz də yazın və yadınızda yadınızda saxlayın uşaqlar. <coughs> İndi uşaqlar, kişi cinsindən danışdım. İndi keçək qadın cinsinə. Uşaqlar, qadın cinsində ə deməli bunları uşaqlar tam götürəm. Aha. Gəlin indi qadın cinsinə keçək, qadın cinsini deməli hansı? Əlbəttə ki. Qadın skirt hansı sonluqlarla qutarır? Cinski rod deyə yazırıq. Cinski rod. He hə, hansı köməkçi sözləri var? Əlbəttə ki ana deyirik.

adna. Ki cinsində adin deyirik isə, qadın cinsində məsələn adna deyirik. Məsələn, obi deyirik. İkisi də deyəndə ubi deyirik. Bu köməkçi sözlərdir uşaqlar. Və ə, qadın cinsində aya aya və mərkəz nöklən oxtaran sözlərdir uşaqlar. Onu biz bilirik, gözəl. Məsələn, mama, podruga ə yazırıq. Ya ilə qutar, məsələn, çocia, simya, de əreslə birini yazım uşaqlar. Deməli, burada məsələn, mama yaza bilərik, ayın qutarırsa, mama məsələn, ə burada podruga. Podruga rəfiqə. Məsələn, ya ilə olanlar məsələn, çocia yazırıq. Simya yazırıq uşaqlar. Sonra i ilə də qutaranlar var, uşaqlar i-yə iya sonluqları olan Məsələn, armiya, armiya, kimya, kimya, məsələn, auditoriya, auditoriya. Yəni bu sözlərdən qadın cinsinə aiddir. Yə elə sözlər var ki, qız ə, uşaqlar Deməli, bizdə ost ilə qutarırdı. Yəni burada da mərkiznakla qutarır uşaqlar, mərkiznakla qutarır, amma ə, ə, dediyim kimi də siz həm kişi cinsi deyə, məsələn, bilə bilərsiniz o sözü, ona görə də ost deyə, ostya qutarırsa, yəni bu qadın cinsinə aidd deyirik. Məsələn, yazaq ki, məsələn, novost xəbər, novost, məsələn, genialnost. Genialnost. Осьтен, кто за беленький, гадан джинс на айт. Месен, опасность. Опасность. Храбрость. Храбрость. Месен. Гордость. Гордость. Крепость. Осьтен, кто арешься, ну, шахлар. А сонгра, месен, радость. Радость. Я да я забилярий. Məsələn, yes ilə də qutaranlar var uşaqlar. Məsələn, yes ilə qutarırsa o da qadın cinsində. Amma o istəniləyə kişi cinsində gost sözü var, o istisna halı kimi ost, deməli gost də qonaq deyə yazmışam mən istisna kimi, kişi cinsinə aid olan sözdür. Qalanları qadın cinsinə deməli aiddir. Yes ilə də qutaran məsələn svežost svežost повесть, məsələn, sözü. Yes ilə qutarsa, o da deməli kişi, ə, qadın cinsinə aiddim. Sonra o ilə qutaranlar var, uşaqlar, o da, yəni məxkiznaknın. O vidə yazıram. Burada məsələn, морковь. морковь. Məsələn, церковь. церковь. Məsələn, бровь. kaş deyə. любовь. любовь, məsələn, кровь deyə o evlə, yəni bu da sizə bir ə, deməli köməkçi ə, olsun o evlə. Sonra <coughs> bilirik ki, məsələn, titrat, bloşətiyəndə məsələn ad ilə qutarırdı. Bu da mərkiznatla hamısı qutarıb bizə axı demişdir ki, mərkiznatla qutaranlar da qadın cinsinə aidd. Amma bunları tam ə, yəni elə ə, yazıram ki, siz tam ə, kim bilmirsə o da öyrətsin deyə ə, çox çətin olmasın. Ad deməli, məsələn tet rat. Adnən qutarı görsünüzmü? Ploshchat. Deyə, çünki burada çox ıı, vaxt uşaqlar, yəni səhv edirlər. Deyə, məsələn, a ilə olanlar, məsələn, a ilə də var, məsələn, krovat deyirik. Krovat. Soğuram uşaqlar. Iı, məsələn, j, j ilə də qutaran j mərkəz naxından, sonra ş mərkəz naxnıdan qutaranlar var. Sonra ş mərkiznə qutaranları var. Ç mərkiznə qutaranları var. Məsələn, yazaq ki, molodjosh. Molodjosh. Cavanlar məsələn loj, yalan, brosh məsələn yazırıq ş ilə qutarı görsünüzmü uşaqlar? Ş mərkiznə. Məsələn, veş yaza bilərik. Noch yaza bilərik. Yəni bu sözlər qadın cinsinə. Sonra məsəl y ilə qutaran var yel Məsələn hansı sözlər? mebel mebel karamel karamel Məsələn pastil pastil sözü var. Məsələn vermişel vermişel deyə sözü var uşaqlar. Bax deyələm. Yəni bu qadın cinsinə aid uşaqlar tam yəni yazdım sizə ən tam başa saldım uşaqlar. İndi keçək yəni ə, orta cinsə. Orta cins və ümumi cinsimiz qaldı. Uşaqlar, gəlin orta cinsə keçək. Aha, indi sredni roddu uşaqlar, deməli yazırıq. Sredni, orta cins. Sredni rod. Sredni rod. Nə e, hansı sözlər? Əlbəttə ki, ono, moyo, uşaqlar. E, sonra твоё ваше наше məsələn, yaza bilərik ki, adno 2 sözü gədir bilirsiniz ki, də həm kişi cinsinə gedir, həm də məsələn, a məsələn ə, orta cinslə də gedir. Dia bu sayı. Və orta cinsdə uşaqları deyirik ki, orta cins deməli Y-n e u məsələn yo ilə qutarır və məsəl i e deyadı yazım i e və m e də var uşaqlar. Bu da istisnadır. Onu ayrı yazaram sizin üçün. Deməli y ilə məsələn mori bilirik. Mori məsəl sonsu yazaq. Sonsu yazaq. Məsələn, pəncərə, metro. Pəncərə метро. Məsələn, yenən qutaranlar uşaqlar, общежитие, məsələn, yazaq. Общежитие, et, ya yazaq. Общежитие. Aha. İndi eləs, deməli, sözlər var ki, on istisna var, də ondan. Məsələn, yo ilə yazmadım, uşaqlar. Rouge yo, məsələn. Rouge yo. Общежитие, yə, məsələn, здание, yə zdanie yediyə bax elə bilə biləsiniz uşaqlar və istisnalar nə uşaqlar 10 dənə söz var ki, onları biz yəni bilməliyik. On hamısı əlbəttə ki, işlənmir, amma hamsını yazdıraram uşaqlar. Bir dənə də çay ilə qutarır, o da istisna kimi ə, ki, ə, orta dilsə aiddir uşaqlar. Gəlin onu da yazaq uşaqlar. Mə, yemə M ilə qutaranlar: i-m, at, vremya, zaman, vaxt, semya, uğuh, semya tohum deməkdir. Znamya bayraq deməkdir. Bremy, bremy ya yəni mənəvi bir yükdür də. Veyme yelin deməkdir. T-m, əmcək. Stremya stremya, üzəngi, plemya, tayfa və plamya. Plamya alov deməkdir. Və çayla qutaran bir dənə sözü var, uşaqlar. Çayla o da ditya sözü. Ditya, yəni uşaq deməkdir, balaca, yəni körpə deməkdir ditya. Bunu da yadınızda saxlayın. Bu sözləri yadınızda saxlayandan sonra o qədər də çətin olmaz, uşaqlar orta ə, cinsə, yəni bu sözlər aiddir. Məsələn, ə, yazmışıq burda. More, məsələn, radioda, ə, radio məsələn yaza bilərik bura. Radio, məsələn, şusə, orta cinsə, məsələn, kino, eskimo. Eskimo, məsələn, menyu sözü məsələn, jeli deyə yaza bilərik orta cinsə aid olan. İndi gəlin keçək uşaqlar obshorod uşaqlar obshiy rod nə deməkdir? Ümumi cinslərdir, əlbəttə ki, həm kişi cinsinə aiddir, həm də deməli qadın cinsinə. Obshiy rod. Obshiy rod. Ümumi cinsdir. Burada hansı sözlər ona aiddir? Uşaqlar, həm əzizlənə, həm də məsələn ya da təkir olan sözləri var. Həm kişi cinsiyə ya da aidd, həm də qadın qadına da aid olan sözlərdir. Gəlin onları yazaq uşaqlar. Mən rus dili əlində yazıram, amma Azərbaycan dilində də sizə, nə, deməli, ə, tərcüməsini verirəm. Рёва. Bunu da yaza bilərsiz, yaza bilərsiz. Həm мужского рода aiddir, yəni мужской род i женский рода aidd sözlərdir uşaqlar. Həm yaza bilərsiz. Общий род, yəni ikisinə də aidd olan. Məsələn, söz Рёва. Рёва ağlağandı. Yəni Məsələn, uşaq, qız uşağı da ağlağan olur, ə, oğlan uşağı da ağlağan olur, düzdürmü? İkisinə də bir söz işlənir. Qıza da məsələn oğlana da ryova deyirik. Məsələn, ə, yaltaq sözü. Həmin qadın yaltaq olur, həmin də kişi, düzdürmü? Podliza deyirik. Podlisa yaltaq. Kişiyə də aiddir. Ona görə də ona obshi rod deyilir. Məsələn, topal deyiriksə kolyeqa. Kolyeqa Hə, məsələn, qadına da, kişiyə də deyə bilərik. Jadina, ajkös, jadina. Əlbəttə ki, bu da obşeroda aidd uşaqlar. Aha, sonra hansı? Nedatroga, məsələn, nedatroga belə bir də, yəni özünü yuxarı tutan adama deyilir də, yəni kişi də olsun, qadın da olsun, fərqi yoxdur. Nedatrogan. Bu sözləri yazsaq, əlbəttə ki, çox yaxşı olar. Skriaga Skryaga hə, də xəssis adama deyilir. E, nivejda cəhil, cəhil adama deyilir. Nivejda. Nivejda. Niveja tərbiyəsiz məsələn. Niveja. Oxşur bir-birinə sözlər. Aha, deməli Niveja bizdə tərbiyəsizdir, amma Niverdə cəhil, cəhildir. Niryaxa məsələn pinti Həmin kişidə deyə bilərir, həmin də qadınadır. Niryaxa. Soğura uşaqlar. Razinya əfəl. Razinya. Məsələn, sirata, yetim. Sirata sözü var. Zivaka, əsnək, məsələn, zivaka. Zivaka. Yatağan, məsələn, Sonya deyirik. Tikhonya başşaşağı adam ayındə yəni dey deyə bilərik tixoniya. Kollega iş yoldaşı məsələn. O da fərq eləməz, yəni. Kollega. Məsələn deyirik ki, umnitsa həm oğlana deyirik, həm qıza da deyə bilərik umnitsa. Yəni ağıllı deyirik. Məsələn ağlağına deyirik ki, plaksa. Plaksa da deyirik ağlağına plaksa. Niposeda dadjal непоседа. Ябида xəbərçi, uşaqlar. Ябида xəbərçi. А авара, məsələn, бродяга. Бродяга də deyə bilərik. Ага. Соңра, məsələn, э роботяга, işləy adamə deyirik də, de. yəni qadın olsun, kişi olsun, роботяга deyirik. Məsələn, э дабас, кривляка. Devlaqa deyirik. Məsələn, neşanka, indya, menja adamı deyirik də, məsələn, neşanka, yəni kişi oldu və ya qadın oldu biz deyirik. Soğra məsələn, sinifko, məsələn, starosta. Starosta. Məsələn, ə, deyirik, məsələn, ə, içən çox ə, içən adama məsələn deyirik ki, piyanitsa da biz. Piyanitsa deyirik. Mhm. Piyanitsa. сумра э, выскочка, ловга адама дейдей, Выскочка, все вар. Разиня, афэл. Разиня. Сонгра э, задира, илишкян адама дейдь, Задира. Э, Забияка. Талашкан адама дейдей. Забияка. Яне, не хамсы. Мэсэлэн, абжора обжора вар. tama xırdə belə çox yeyən adama deyirik də belə. Arj göz adamada çox yeyən adamı abjora deyirik məsələn. Ə, ə, sonra belorucka məsələn deyirik, ağ 50 də, yəni necə? Ə, yəni əlin ağdan qarıya vurmayan adama belorucka deyirik belə roçka. Bax belə uşaqlar, bu sözlər obşi roda aiddir. Bunları da öz ə, qayda dəftərlərinizdə yaza bilərsiniz uşaqlar. Bugünkü dərsimiz, deməli, belə yekunlaşdı uşaqlar. İnşallah ə, başqa bir qayda ilə deməli video çəkərəm, başqa bir qayda ilə sizdən görüşərəm uşaqlar. Ə, sağ olun. Görüşərik uşaqlar.